Ermənilər 30 ilə yaxın müddətdə Qarabağda 200-dən çox ziyarətgahı dağıdıb. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı Qafqaz Albaniyası tarix, din və memarlıq mövzusunda beynəlxalq konfransda bildirib ki, ermənilər təkcə məscidlərə yox, xristiyan abidələrinə qarşı da vandallıq törədiblər. Erməni Qırqaryan kilsəsi bu günün özündə də Qafqaz Albaniyasına dair olan tarixi dini abidələri özününküləşdirməklə bərabər beynəlxalq miqyasda bu kilsələrlə bağlı Azərbaycan əleyhinə, Azərbaycana qarşı qaldırdığı ərazi iddialarından istifadə eləməyə çalışır. 30 illik işğal dövründə ermənilər burada tarixi dini abidələri, o cümlədən xristiyan dini abidələrini, Qafqaz Albaniyasına aid olanları özününküləşdirməyə çalışır, qırqaryanlaşdırmağa çalışır. 60-dan çox Azərbaycana məxsus olan məscidlər dağıdılıb, 200-dən çox ziyarətgah dağıdılıb. Xocavənddə olan hətta pravoslav deməli kilsəsi belə dağıdılıbdır. Qeyd edək ki, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi, Tarix İnstitutu, Mədəniyyət Nazirliyi və Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə keçirilən beynəlxalq konfransda Almanya, Norveç, Fransa, İtaliya, Türkiyə, Rusiya, Litva, Gürcüstan və Azərbaycanı təmsil edən araşdırmaçı alimlər iştirak edir.